Tecellasının 120.2 diğer iş materyalleriyle tam sırada ediliyor.2019-cu il sentyabrın 4-də Binəqədi rayon 4-cü polis şöbəsinə könüllü təslim olan 27 yaşlı Turxan İsmailov bir gün əvvəl tanışı Əflan İskəndərovu bıçaqlayaraq öldürdüyünü bildirib. Araşdırma zamanı məlum olub ki, hadisə 6-cı mikrorayonda fəaliyyət göstərən çay evində baş verib və zərər çəkmiş kəskin qan itirmədən kliniki tibbi mərkəzdə dünyasını dəyişib. 2019-cu il sentyabrın 3-ü saat 14 radələrində kliniki tibbi mərkəzdə qarın nahiyəsindən aldığı bıçaq yarasından 1976-cı il təvəllüdlü Əflan İskəndərov ölüb. Baxış keçirməsi protokolundan görünüb ki, hadisə 6-cı mikrorayon Mir Mahmud Kazimovski küçəsi 112 ünvanda yerləşən çay evində baş verib. Otaqlardan birində döşəmədə olan qan ləkələrindən nümunələr götürülüb. Binəqədi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Məhkəmə tibbi ekspertizasının rəyinə görə Əflan İskəndərovun ölümünə qara ciyərin və öd kisəsinin yaralanmasından törənən kəskin qan itirmə səbəb olub. Səhərsi gün Turxan İsmailov 4-cü şöbəyə könüllü gələrək təslim olub və bıçağı polis əməkdaşlarına təqdim edib. Turxan İsmailov 1992-ci ildə Gürcüstan Respublikasında anadan olub. Bakı Hərbi Məhkəməsinin 2013-cü il tarixli hökmü ilə Cinayət Məcəlləsinin 182-ci hədə-qorxu ilə tələb etmə maddəsi ilə 5 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzasına, Daşkəsən rayon məhkəməsinin 2018-ci il tarixli hökmü ilə Cinayət Məcəlləsinin 128-ci qəsdən sağlamlığa yüngül zərər vurma maddəsi ilə 1 il müddətinə islah işləri cəzasına və Nəsimi rayon məhkəməsinin 2019-cu il tarixli hökmü ilə Cinayət Məcəlləsinin 228.4-cü qanunsuz olaraq soyuq silah əldə etmə, satma və ya gəzdirmə maddəsi ilə 1 il müddətinə islah işləri cəzasına məhkum olunub. İstintaqla müəyyən edilib ki, Turxan İsmailov əldə etdiyi ov bıçağını şalvarının kəmərinə keçirərək, sentyabrın 3-ü saat 14 radələrində tanışları Anar Məmmədov, Coşqun Əliyev və Əflan İskəndərovla birlikdə sonuncunun idarə etdiyi Mercedes markalı avtomobillə 6-cı mikrorayonda yerləşən çay evinə gəlib. Orada əvvəlcədən sifariş etdikləri otağa keçdikdən sonra Əflan İskəndərovun telefonla danışarkən nalayıq ifadələr işlətməsini bəhanə edib, onunla mübahisə etməyə başlayıb. Əsaslı səbəb olmadan üzərindəki bıçağı çıxarıb, İskəndərovun qarın nahiyəsinə güclü zərbə vurub və bu hərəkəti ilə zərər çəkmişi qəsdən həyatdan məhrum edib. İş üzrə dindirilmiş Turxan İsmailov bildirib ki, Əflan İskəndərovu hadisədən bir ay əvvəl Coşqun Əliyevin vasitəsilə tanıyıb. Əflan Coşqunun evində usta kimi işləyib. Avqustun 21-də gözünü müayinə etdirməkdən ötürü Daşkəsən rayonundan Bakı şəhərinə gəlib və Coşqunun kirayə tutduğu mənzildə qalıb. Sentyabrın 3-də Əflan Coşquna zəng edərək ad günü olduğunu və gəlib onları kafeyə aparacağını deyib. Saat 14 radələrində İskəndərov özünə məxsus avtomobillə gəlib, Memar Əcəmi metro stansiyasının yaxınlığından onları götürüb və birlikdə 6-cı mikrorayonda yerləşən çay evinə yollanıblar. Ora daxil olanda Əflanın telefonuna zəng gəlib və o danışarkən kiminsə ünvanına ucadan söyüş söyməyə başlayıb. Kafeyə kimlə gəlmişsiniz, çay evinə kimlə gəlmişsiniz? Əfran idi, mən idim, Anar idi, Qəşbuzay. Bota yəni? Zav. Zav, Coşqun da deyirsiniz. Gördünüz. Siz, gördünüz. Bura daxil olduğunuz, hara qalxdınız? Yuxarıya.
Qapura qalxdıqdan sonra nə elədi? Köçdürdü, oturdu, çörə yedi. Kabinetə otağa. Şirimizdə var çörə yedi. Aha. Otağa qalxdı. Kim dəvət eləmişdi sizi? Azma. Azma, yəni mən qonşudur. Nə ilə gəlmişdiniz bura? Hansı nəqliyyat vasitəsi maşın? Əfranın maşınıdır. Əfranın maşını. Nə maşını, Əfranın? Mercedes. Əvvəllər burada olmuşsunuz. O yaxınlaşıb Əflana söyüş söyməməsini bildirib. Bu zaman İskəndərov telefon danışığını bir anlıq saxlayaraq üzünü çevirib, nalayıq ifadə ilə onu təhqir edib. Ona, sən məni tanımırsan, bu nə sözlərdir mənə deyirsən söyləyəndə aralarında qısa müddətli dartışma olub. Kəmərindən bıçağı çıxarıb, bir dəfə Əflanın qarın nahiyəsinə zərbə vurub. Sonra nə baş verdi? Ondan mən keçdim, papağımı babaya qoydum, beynəyimi satdım, sumkamı qoydum, telefonla danışıram. Əsəbi idi, biraz dedim, mənə söhüşlə danışmaq, səbirli ol. Biraz yüksək səsəbəyəm. Biraz səbirli ol, söhüşlə danışmaq, telefonu qoydu yerə, başladı mənim üstündən söhüm üçün. Üstündəkinə güvənirsən, onu alıb var, yaxa belə biraz, onu sağ soxacam, necə nədər soxulur. Bu telefonda kimlə danışırdı Əfran? Əfran, mən nə bilim onunla. Onun oyununu mu eləmişəm, mən o kimlə danışır, kimlə danışmır. Bəs telefonda nə deyirdi? Mənəm söhüş danışır, mənəm belə də danışır. Bəs siz ona nə bildirdiniz ki? Dedim, bunu görmüşəm, bir dişə törə yeməyə də. Söhüşlə niyə danışırsan? Nə söhüş söhüşsən ki, görmək eləmişsən sən? Sonra nə oldu, o sizə nə dedi? Heç nə, mən əlimlə belə dedim, mədən kişi olursa aydın olmadı mənə söhüş. Sizə nə dedi onu? Üstündəki insanın orada biraz söhüşlə. Ana, sən yaman şey, üstündəkinə güvənsən. Ana, var yoxa belə qoyasın, deyək onu alıb sənə soxuram bir şey. Əlini atdı mənim. Üstündə nə var idi? Üstündə bıçağı var idi. Harada, harada? Burada, buranda var. Necə bıçağı idi? Necə bıçağı idi, takmaq. Bir dənə göstərəmsən hansı istiqamətdə? Deyə buradan mənə qalır. Özü gəldi, oradan mənim üstümə gəldi. Bu dedi ki, belə belə olsun, sağlam mən çıxardım sonra. Buradan üstümə gəldi, mən çəkildim əlimlə nə qədər şey elədim, gördüm, xeyri yox. Belə satdım, dedim, çəkilər, çəkilmədi, heç nə var. Çaxlan, neçə dəfə vurdunuz? Bir dənə. Vurmaqda məqsədiniz nə idi? Aralaşdım, sağ olsun. Onların hərəkətləri vardı, nə deyə bilərsiniz? Onların heç nədən xəbəri olmadı. Biz bununla arada bir güləşib eləyirdik. Əflan, Beşarçıl oranda güləşib eləyirdik, o dedim ona. Onlar sonradan ayrı görürlər ki, nə mənim görmüşüm. Biz ondan xəbəri olmadı. Zaur neynədi orada? Zaur cümənim əlimdə bıçağı görəndə araladı. Bu video görüntülərdən görünür ki, siz onun üstündə bir daha gelirsiniz. Hə, bir daha bu mağa qayıdıb demişdi, mənə deyir soxacam ağa. Deyirəm, görsün, soxmaq, öldürmək olsun, mən sən buradan aşağı atarım sən buraya. Öldürmək istəsin, sən öldürərəm buraya. Nə idi, çörək yeməyə çağırdın, qanımızı qalabısın mənə. Heç nədə mən də baxdım, heç nəyi yoxdur burada, heç bir şey yoxdur.
Real Prost böyle ne dedim artist diye böyle tutur. Dedim hiç ne yok canım sana dedim. Buradan çıktınız. Ha. Əflan əli ilə qarnını sıxıb həkim çağırmaqlarını deyib. Yaralanan şəxsi orada qoyaraq obyektdən çıxıblar. Sizin Əflanla əvvəllər hər hansı bir mübahisəniz? Ay yox, münasibətim elə bir şey yox. Nə düşməniniz deyir, nə ilə dərin dostum yox. Bir münasibətimiz var idi, salamlar hücumuz. Sonra telefonda danışdığı kiməsə nalayıq var, işlət var sizə? Nalayıq yox, vaxşı etə başa üstündən, söhüşlə çox danışan, çox danışır. Söhüşdən çox istifadə edir danışan. Telefonla danışan adam şəxsi tanıyırsınız mı siz? Bilmirsiniz ki, burada. Çünkü. Yani ona söhüş söyməsi sizə niyə bu qədər təsir edir? Ona söhüş söymək yox, Vapşeta söhüşlə danışdı. Ona demirəm söhüş. Ona söhüş söyür. Vapşeta söhüşlə danışdı. Şey, bunu şey edeyim, bunu belə belə edeyim. Həm onu şey edeyim, deyirəm bəs, mən nə qədər oldu. Onda belə biz çıxmıq. Biz də arda sonra sən bizim namazı söhüşlə belə çıxmıq. Elə həmin gün Anar və Coşqunla birlikdə Şirvan şəhərinə gedib. Sentyabrın 4-də Bakıya qayıdıb və 4-cü polis şöbəsinə gələrək təslim olub. Sonra hara getdiniz? Gəzirdik, özünüz. Bildim, bir neçə saat sonra ifadəcə dediniz ki, Şirvan şəhəri. Şirvana getdik, bir şeydə belə oturdu, olur, belə belə dənə. Qayıtdıq, çıxdıq, gəldik. Bir neçə dənə dedim, ay, heç nə. Belə olmağını istəmək, onu da çıxdım, gəldim. Gələndən sonra şöbə, 4-cü şöbəyə gəldik. Özünüz təslim oldu. Bəli. Siz hadisə vaxtı üzərinizdə hansı telefon nömrə olmuşdur? Buraya üzərimdə nömrə olmayıb. WhatsApp Rus nömrə. Rus WhatsApp nömrəsi olub. Telefonunuz nə idi? J1 Samsung. Həmin telefon hal-hazırda hardadır? Mən həmin yerdə bilənib görmüşəm. Yəni təqdim ortalıqda təqdim edə bilməz. Bəs hadisədən sonra nəyə görə başa təslim olmadınız? Getdiniz rayona? Rayona getmədim, bilmirdim heç bunun nəsi olar. Zəng gəldi, onun üçün çıxdım gəldim. Kim zəng gəldi sizə? Bizə zəng eləmədi. Dostum, demirəm, papa qardaşınla, yoxsa qardaşımı dostuna zəng eləyib demişdi, bilmədim mənəcə. Da öyle şeydi, Əflan da deyirlər, deyilə şey olabildi, ona heç bir bilet sızıq zadı var. Onun üçün çıxdım gəldim təslim olmadı. Yəni, öyle üçün de çıxdım gəldim. Həmin vaxt kafedə, çay evində kimlər var idi? Mən tanımıram, madanam. Mən sən yüzünlə görürəm, mənim oradansı girdirim oturum, kim olurum yox. Sizin gözünüz zəifdir, ha? Uzağı görməkdə zəifdir. Bəs bıçağı niyə üstünüzdə hər bir? Mən əvvəb deyim, niyə ödənəm. Babilə pazarlıq olmamaqdan üzrəm ki, üstündə bıçağı. Zərər çəkmiş şəxsin hüquqi varisi Gülnarə İskəndərova ifadəsində göstərib ki, əri Əflanla Xırdalan şəhərində kirayədə yaşayıblar. Yoldaşı 6-7 il olar ki, fərdi qaydada qaynaqçı kimi çalışır. Sentyabrın 3-ü Əflanın ad günü olub. Saat 14 radələrində kiminləsə telefonla danışandan sonra o evdən çıxıb. 1-2 saatdan sonra kirayə qaldığı evin sahibi ona Əflanın bıçaqlandığını və hazırda xəstəxanada olduğunu bildirib. Kliniki tibbi mərkəzə çatanda ona yoldaşının artıq ölməsi məlum olub. Şahid Cavid Neymətov bildirib ki, 2019-cu ilin may ayından çay evini icarəyə götürüb. Əflan İskəndərovla 2 il əvvəl tanış olub. Sentyabrın 3-də Əflan tanımadığı 3 nəfərlə gəlib otağa keçib. Kiminləsə telefonla danışıb. 1-2 dəqiqədən sonra kabinetin qapısı açılıb və Əflanla birlikdə gələn 3 nəfər tələsi oradan çıxıb gediblər. Otaqdan Əflanın "Ölürəm, kömək edin" deyərək qışqırmasını eşidib dərhal kabinetə daxil olub. Tanışının qarın nahiyəsindən təzyiqlə qan axdığını görüb. Əflanı otaqdan çıxarıb və əski parçasını gətirib yarasının üzərinə qoyub. Obyektin qarşısında tanışını taksiyə eləşdirib və sürücüdən onu xəstəxanaya aparmasını xahiş edib. Bir neçə saatdan sonra 7-ci polis bölməsinin rəis müavininə zəng edib, hadisə barədə məlumat verib.
Şahid Coşkun Əliyev ifadəsində göstərib ki, sentyabrın 3-ü saat 14 radələrində Turxan, Anar və Əflanla birlikdə çay evinə gediblər. Otağa keçəndən sonra o divanda eləşib. Turxan Əflana telefonda söyüşlə danışmamasını bildirərkən, sonuncu çevrilib onu da təhqir edib. Bundan sonra onlar dalaşmağa başlayıblar. Əflan qışqırıb əli ilə qarın nahiyəsini sıxıb. Əvvəl Turxanın yumruqla zərbə vurmasını düşünüb. Ayağa qalxıb onları aralamağa çalışanda tanışının əlində bıçaq görüb. Sonra onlar çay evindən çıxaraq oradan uzaqlaşıblar. Anar Əflanın tanışına zəng edib, onun çay evində bıçaqlandığını və ora tez gedib vəziyyəti ilə maraqlanmasını deyib. Həmin şəxs bir saatdan sonra zəng edib, Əflanın öldüyünü xəbər verəndə əsəbindən telefonu yerə çırparaq sındırıb. Növbəti gün Turxan polisə təslim olacağını söyləyərək onlardan ayrılıb. Həmin gün polislərin onu axtaracaqlarını düşündüyündən kiraya qaldığı evə getməyib və gecəni Binəqədi rayonu ərazisində yerləşən parkda keçirib. Məhkəmə iclasında Turxan İsmailov ittiham üzrə özünü qismən təqsirli bilərək əməlindən çox peşman olmasını qeyd edib. Zərər çəkmiş şəxsin hüquqi varisi təqsirləndirilən şəxsə ən ağır cəza verilməsini xahiş edib. Məhkəmə Turxan İsmailovun güya Əflan İskəndərovu qorxutmaq məqsədi ilə vurmasına dair ifadəsini inandırıcı saymayıb və özünü müdafiə edilməsindən ötürü verdiyi ifadə kimi qiymətləndirib. Məhkəmə işdə olan sübutlara qiymət verərək hesab edib ki, Turxan İsmailov Cinayət Məcəlləsinin 120.2.2-ci xuliqanlıq niyyəti ilə qəsdən adam öldürmə və 228.4-cü qanunsuz olaraq soyuq silah əldə etmə, satma və ya gəzdirmə maddələri ilə nəzərdə tutulmuş cinayət əməlini törətməkdə təqsirlidir. 2020-ci il yanvarın 29-unda Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Turxan İsmailov 19 il 3 ay müddətinə azadlıqdan məhrum olunub. 2019-cu il dekabrın 23-ündə Kliniki Tibbi Mərkəzdən Yasamal rayonu 28-ci polis bölməsinə Şərif Sadıq küçəsindən odlu silah yaraları ilə Bakı şəhər sakinləri Zülfi Muradovun və İlkin Bağıyevin daxil olmaları barədə məlumat verilib. Yaralanan şəxslərin həyatlarını həkimlər xilas ediblər. Bakı şəhər baş polis və Yasamal rayon polis idarələri əməkdaşlarının birgə əməliyyatı nəticəsində 36 yaşlı Tural Nağıyev həbs olunub. 2019-cu il dekabrın 23-ündə Yasamal rayonu Cabbar Məmmədzadə küçəsindəki 166-177 saylı evin arxa tərəfində yerləşən əraziyə baxış keçirilərkən 4 ədəd giliz, 1 ədəd deformasiya uğramış güllə və şüşə qırıntıları aşkar edilib. Yaralanan Zülfi Muradova məxsus Niva markalı avtomobilə baxış zamanı sol qabaq qapısında şüşənin sınması və salonun müxtəlif yerlərində şüşə qırıntılarının olması müəyyən edilib. Kliniki Tibbi Mərkəzdən 28-ci polis bölməsinə məlumat verilib ki, güllə yaraları ilə daxil olan 1989-cu il təvəllüdlü Zülfi Muradovun və 1987-ci il təvəllüdlü İlkin Bağıyevin həyatları xilas edilib. Yasamal rayon prokurorluğunda Cinayət Məcəlləsinin 29-120.1-ci qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanılıb. Həmin gün Daxili İşlər Nazirliyi məlumat yayıb ki, Bakı şəhər baş polis və Yasamal rayon polis idarələri əməkdaşlarının əməliyyat axtarış tədbirləri nəticəsində ictimai təhlükəli əməli törətməkdə şübhəli bilinən Bakı şəhər sakini 1983-cü il təvəllüdlü Tural Nağıyev tutularaq istintaqa təhvil verilib. Ondan maddi sübut kimi Makarov konstruksiyalı tapanca götürülüb. Kütləvi informasiya vasitələrində məlumat yayılıb ki, kriminal hesablaşma zamanı yaralanan Zülfi Muradov topdan satış, meyvə tərəvəz ticarəti ilə məşğul olub. Bir-iki gün əvvəl həbsxanadan azadlığa çıxıb. Sosial şəbəkədə olan profilində məclislərdən birində meyxana ustası Rəşad Dağlı ilə birgə çəkdirdiyi foto şəklini paylaşıb.
İstintaqla müəyyən edilib ki, Tural Nağıyev Rəsulzadə qəsəbəsində əvvəllər qonşusu olmuş Zülfi Muradovla 2018-ci ilin mart ayında telefonla danışarkən istintaqa dəqiq məlum olmayan səbəbdən aralarında mübahisə yaranıb. Tanışını öldürmək qərarına gələn Nağıyev bu məqsədlə Makarov konstruksiyalı tapancanı və 5 ədəd patronu qanunsuz əldə edib, mülkiyyətində olan Infiniti markalı avtomobilin sağ qabaq qapısının saxlanç hissəsinə qoyub. Cinayətkar niyyətini həyata keçirməkdən ötürü, dekabrın 22-si saat 23 radələrində Zülfi Muradovun yaşadığı Yasamal rayonu Şərifzadə küçəsi 79 ünvanına gələndə tanışının Məmmədzadə küçəsi 166-177 saylı evin arxa hissəsində özünə məxsus Niva modelli avtomobilin sükanı arxasında oturmasını görüb. İdarə etdiyi maşının yanında sol tərəfdə saxlayaraq tapancanı atəşə hazır vəziyyətə gətirib. Pəncərəni aşağı endirib, avtomobildən çıxmadan Zülfi Muradova iki dəfə atəş açıb. Özünü qorumaqdan ötürü Muradov sağ oturacağın üzərinə uzanmaqla atəşlərdən qismən yayınıb. Avtomobilindən çıxıb Zülfi Muradovun ölməsini dəqiqləşdirmək istəyərkən hadisə yerinin yaxınlığında olan sonuncunun qonşusu İlkin Bağıyevi görüb. İctimai asayişi kobud qaydada pozan Tural Nağıyev xuliqanlıq niyyəti ilə yaxın məsafədən odlu silahdan Bağıyevin ayaqları istiqamətində 3 dəfə atəş açaraq onu yaralayıb. Zülfi Muradova və İlkin Bağıyeva xəstəxanada ixtisaslı tibbi yardım göstərilməsi səbəbindən Nağıyev iradəsindən asılı olmayaraq cinayət əməllərini başa çatdıra bilməyib. İş üzrə dindirilmiş Tural Nağıyev ifadəsində göstərib ki, Zülfi Muradov əvvəllər Rəsulzadə qəsəbəsində yaşayıb, sonra Yasamal rayonuna köçüb. 2018-ci ilin mart ayında Zülfi ilə telefonla danışanda şəxsi məsələləri ilə bağlı aralarında ədavət yaranıb. Bir müddətdən sonra Muradovun həbs olunmasını eşidib. İstintaq təcridxanasında olan müddət ərzində onun yaşadığı ünvanı müəyyən edib. Məqsədi Zülfi həbsdən azad olunduqdan sonra onunla görüşmək olub. Dekabrın 21-də Muradovun həbsdən azad edildiyini öyrənib. Növbəti gün axşam idarə etdiyi Infiniti markalı avtomobili ilə Yasamal rayonu ərazisində olarkən Zülfinin yaşadığı məhəllədən keçmək qərarına gəlib. Qarşısına çıxacağı təqdirdə üzərindəki odlu silahdan atəş açmaqla onu qorxutmaq istəyib. Həmin tapancanı dekabr ayının əvvəllərində Rəsulzadə qəsəbəsində qatar yolu kimi tanınan ərazidə dəmir yolu relslərinin yanından tapıb və silahı yaşadığı evin həyətində gizlədərək bu barədə heç kimə məlumat verməyib. Şərifzadə küçəsi ilə asan xidmət istiqamətində hərəkət edərkən Zülfügilin məhəlləsinə daxil olmaq üçün 9 mərtəbəli yaşayış binasının altında olan arkadan sağa dönərək bir qədər irəli gedib. Məhəlləyə çatanda təxminən 100 metr irəlidə Zülfiyə məxsus ağ rəngli Niva markalı maşının hərəkət yolunun sağ tərəfində dayandığını görüb. Dərhal qapının saxlanç hissəsindən tapancanı götürüb şüşəni aşağı endirməklə Zülfiyə ardıcıl atəşlər açıb. Xəsarət alıb almamasını dəqiqləşdirməkdən ötürü avtomobilindən düşərək Muradovun maşına doğru gedəndə arxadan tanımadığı şəxs onu səsləyib. Çevriləndə naməlum şəxsin üstünə gəldiyini görüb ona dayanmasını deyib və ayaqlarının altına bir neçə dəfə atəş açıb. Bundan sonra maşından minib hadisə yerindən uzaqlaşıb. Səhərsi gün könüllü polisə təslim olub. Tural Nağıyev əlavə edib ki, İlkin Bağıyevi ümumiyyətlə tanımır və onunla ədavəti olmayıb. Zərər çəkmiş Zülfi Muradov ifadəsində göstərib ki, dekabrın 22-sində mülkiyyətində olan Niva markalı avtomobili ilə şəhərdə bir qədər hərəkət edəndən sonra məhəllədə yaşayan dostu İlkin Bağıyeva zəng vuraraq görüşməyi təklif edib. Təxminən 10 dəqiqədən sonra heyətə çatıb. İlkinə maşına əyləşməyi təklif edəndə dostu çay evinə piyada gedəcəyini bildirib. Mühərriki işə salmaq istəyərkən arxadan markasını görmədiyi avtomobilin yavaş sürətlə ona tərəf gəldiyini görüb. Bir anda atəş səsi eşidib, avtomobilin şüşəsi sınaraq salona, eləcə də onun üzərinə tökülüb. Atəşin ona açıldığını başa düşüb, dərhal sağ qabaq oturacağın üstünə uzanıb. Təxminən 10 saniyə həmin vəziyyətdə qalıb, başını qaldıranda ətrafda artıq maşını görməyib.
Əli ilə sinəsinə toxunanda paltarının nəm olduğunu hiss edib. Əli qana bulaşıb. Avtomobili idarə edərək kliniki tibbi mərkəzə gəlib. Həkimlər onu müayinə edib əməliyyat otağına aparıblar. İlkinə zəng etmək ağlına gəlməyib. Yalnız əməliyyatdan sonra özünə gələndə polis əməkdaşlarının sözlərindən bilib ki, İlkin də ayağından xəsarət alıb. Onlara atəş açan Tural Nağıyev isə saxlanılıb. Zülfi Muradov əlavə edib ki, Tural'ın ona atəşlər açmasının səbəbini bilmir. Tural Nağıyevlə uşaqlıqdan Rəsulzadə qəsəbəsində bir məhəllədə böyüyüb. Əvvəllər münasibətləri çox yaxşı olub. 2006-cı ildə Yasamal rayonuna köçüb. Son 2 ildə onunla əlaqə saxlamadığından münasibətlərində soyuqluq yaranıb. Aralarında elə də ciddi mübahisə olmayıb. Qeyd edək ki, hadisədən bir müddət sonra Zülfi Muradov həbs edilib və 2021-ci ilin mart ayında Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Cinayət Məcəlləsinin 234-cü satış məqsədi ilə narkotik vasitələri və ya psixotrop maddələri əldə etmə və ya saxlama maddəsi ilə 6 il müddətinə azadlıqdan məhrum olunub. Məhkəmə iclasında Tural Nağıyev ittiham üzrə özünü qismən təqsirli bilib. Zərər çəkmiş Zülfi Muradov təqsirləndirilən şəxsə qarşı şikayəti olmadığını bildirib. Məhkəmə hesab edib ki, Tural Nağıyevin əməlləri istintaq orqanı tərəfindən Cinayət Məcəlləsinin 29.120.1-ci qəsdən adam öldürməyə cəhd, 127.2.3-cü ümumi təhlükəli üsulla və ya xuliqanlıq niyyəti ilə qəsdən sağlamlığa az ağır zərər vurma və 228.1-ci qanunsuz olaraq odlu silah əldə etmə, satma və ya gəzdirmə maddələri ilə düzgün tövsif edilib və məhkəmə istintaqı zamanı tam sübuta yetirilib. 2021-ci il oktyabrın 13-də Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə Tural Nağıyev 13 il 6 ay müddətinə azadlıqdan məhrum olunub.